Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmizi sizinlə paylaşacağıq. Zahar bizə müraciət edəndə hər iki gözündə çəplik və eyni zamanda astigmatizm var idi. Ardıcıl iki əməliyyat həyata keçirdik. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Zahar, mən astigmatizm və çəp gözlükdən əziyyət çəkirdim. İnternet vasitəsilə Gülşən xanımı tapdım və qalbımla yazıldım. Gülşən xanım məni 2 dəfə əməliyyat edərək həm çəp gözlüyü, həm də astigmatizmi aradan qaldırdı. Görməmdən çox məmnunam və hər kəsə də Gülşən xanımı tövsiyə edirəm.